Zaqatala'nın Uzun Qazmalar kendi rayon mərkəzindən 35 kilometr aralıda, en yakın yaşayış məntəqəsi olan Danaçı kəndindən ise 6 kilometr məsafədə yerleşir. Digər ki, bu 6 kilometrlik məsafəni nə göz görsün, nə də könül. 6 kilometrlik yol heç zaman təmir edilmədiyindən yararsız vəziyyətə düşüb. Xüsusən də yaz və payız aylarında daha dözülməz vəziyyət yaranır. Uzun Qazmalar kəndinə gedən yol uzun müddətdir ki təmir olunmayıb. Elə bu yüzden de piyadalar ve sürücülər bu yoldan çətinliklə istifadə edir. Xüsusən də sağlamlıq imkanı məhdud olanlar. Kəndin içərisindəki bu çətinlik, engebeli yollar mənim arabamı sürməmə mane olur. Yayda tozdan dayanmaq olmur, yarımdan ötən maşın mənə toz atır. Qışda palçığından yağışın suyu quyular yaradır. Ve o quyularda mən hərəkət eləyə bacarmıram. Birinci grup Əlil Könül Quliyevanı yolun digər hissəsinə keçirmək lazım gəlir. Yol kənarındakı keçid təhlükəli olduğundan o su arxına aşa biləcəyindən ehtiyat edir. Aşmaq. 6 kilometrlik məsafəni yarım saatdan bir qədər çox vaxta qət etməyimiz də yolun vəziyyətindən xəbər verirdi. Çala çuxurlu və təmirsiz yollar həm də Zaqatala Uzun Qazmalar kənd marşrut xətti ilə hərəkət edən avtobusların gecikmələrlə işləməsinə səbəb olur. Mən işlədiyim müddətdən bu yollar, yəni sizin gördüyünüzdən də daha bərbat vəziyyətdə olub. Biz hər gün yarım saatlik yolu, demək olar ki, bir saata gəlib çatırıq. Yolda soyuqda, qışda, yazda, yağışlar əlindən, palçığın əlindən burada hərəkət etmək mümkün deyil. Yayda da toz torpaq. Sakinlərin problemi ilə əlaqədar Zaqatala 14 saylı yol istismar idarəsində olduq. Lakin rəhbərlik nə telefonlarımıza cavab verdi, nə də sakinləri mövcud problemi ilə bağlı sorğumuzu cavablandırdı. Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, Uzun Qazmalar avtomobil yolunun yenidən qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramına salınıb və həmin proqram çərçivəsində maliyyə vəsaiti ayrılan kimi yolun əsaslı şəkildə yenidən qurulması təmin olunacaq. İndi qalır 6 kilometrlik yolun təmirini səbirlə gözləmək. Aysən Ələkbərova, Rasim İslamov və Xiyar Atayev, İTV Xəbər, Zaqatala.